Herkese salam. Bu dəfə mən, əslində ilk dəfədir belə bir video yiyirəm, mütəxəssislə. Qonağım Ayda xanımdır, Ayda Nəliyeva, psixoloq. O bizə bugün sırf uşaqların nitq geyinməsi ilə bağlı olan sualları cavablayacaq. Yanınızdadır səyər, mən özü paylaşmışdım və demişdim ki, suallarınızın hamısını posta qeyd edin və Ayda xanım cavablasın. İndi biz o sualları çalışacaq ki, Ayda xanımla birlikdə cavablayaq. Mən də salamlayıram həm sizi, həm sizi izləyicilərinizi. Dinlə görə çox aktiv, maraqlı, həqiqətən də intellektual valideynləriniz var. Mən çox sevindirir, amma bir səhifənizə baxanda da şahid oluram. Və əminəm ki, siz bir bu olaraq eyni tərzdə düşünürsünüz və uşaqları çox sevirsiniz. Uşaqların inkişafına çox dəstəksiniz və mən öz adımdan sevinirəm ki, Azərbaycanda belə anlar çoxdur. Mən də və çoxdur da artıq çox artır sürətlə maşallah. Maşallah. Məsələ ötürəm. Nə yaxşı ki, siz onları öz ətrafınıza yığmısınız. Maşallah. Qızarıram. Demək, birinci sualdan başlayayım, mən ki, vaxt silmədən cavablayaq. Günlər Abdullazadə soruşur ki, qızım 20 aylıqdır, mama, nənə, cız, dayday, baba kimi sözlərdən başqa demək olar ki, söz demir. Nə deyilir, başa düşür, əməkdir, lakin danışmır. Həkimi başa düşürsə, söz bazası var, sadəcə kompleksi var, danışa bilmir, deyir. Psixolog nə deyir bu barədə? Söz etkilət nə qədərdir? Az deyən ki, bax, mama, nənə, cız, dayday, baba. Aynen. Babamızın hal-hazırda 20 aylıq olaraq bu göstəricilərdə nitq olaraq olması biraz yüngül nitq mənimətinə xəbər verir, amma bu deyilməyə görə əsas odur ki, nitq başlanıcı var babamızda. Əgər mama bizə diqqətdən qulaq asırsa, babamızın anası sadəcə bir şey diqqət edəsin ki, əgər evdə həmin uşaq təlimatları düzgün yerinə yetirirsə, əşyaları düzgün adlandırırsa, müraciəti düzgündürsə, heç bir problem yoxdur. Niyə görə? Çünki bu tip nitqdə olan iman ləngimələr kinetik olur. Zaman keçdikcə də ailə üzərində, o uşağın üzərində işlərlə heç qarşısını ala bilir. Nə tövsiyə edərəm, nə verdimi, nə göstərdimi anlamırsınlar. Və qarşılığını da alacaqlar və oyunları boğulmasınlar, oynayarkən ver, al, götür, gəl, get kimi sözlər tezid işlətsinlər. Nə vaxt ana artıq narahat olmağa başlamaq? Nə vaxt narahat olmaq? Əslində, biz narahat olmalıq çox erkən yaşlarda, niyə görə? Çünki belə bir sual var ki, mən nə vaxt hiss edə bilərəm ki, uşağın inkişafında problem var? Bir mütəxəssis olaraq biz bunu kainla hiss edirik uşaqlarda. Bizim denir inkişaf testimiz və amra gelişim testimiz kainla yedir. Amma normalda valideynlər haradasa bu narahatçılığı ilk dəfə 6 ayında hiss edə bilirlər. Nədən? Uşaq çağırırsan, baxmır. Gözündür gözünə zillənir, sən gülürsən, o sənə gülmür, sən onu qucaqlayırsan, o itələnir və yaxud da ki, ver dedikdə heç bir hərəkət göstərmir, heç bir adım atmır, sizin əlinizdə maraqlı əşyalar olanda ona diqqətlə baxın. Bax, bu an ilk narahatçı təhlükə çıxmaqla dəyər. 8-ci ayda yenə də qalanırlar qalırsa, mən mütəxəssisə müraciət edilməyə tərəfdarıyım. Ən azı Denver gəlişim testi var, inkişaf testi, hansı ki beynəlxalq testi. Bütün dünya ölkələrində həmin testlər olur. Mən məsləhət görərdim ki, çox o testi keçsinlər. Bir bilsinlər, normal mı, normaldan yayılmadı. Biz əcbiyyət ki, çox sağ olun sizə bərabər bizə düşündüyünüz üçün. Oğul 23 aylıqdır, nənə, babam, mama, ata, ged, düşdü, açılmır, çay ver. Tam başa düşüləcək şəkildə yox, yəni ana başa düşür ki, o çay verdi. 23 aylıqdır, eləmə? Hə, heyvanları tanır, mənim olmaya, itərəm onu belə deyir, başa düşür hər şeyi, özü də başı salır. Çox istərdim, mən də aparmaya yoxlatmağa ehtiyac var, yoxsa? Babanız haradasa 2 yaşına tamam az qalıbdır. Normalda. Normalda və yaşlanmamda həmin uşaqlarda ən azından bir alınmış, müzaqsı söz ehtiyatı ola bilər, olmalıdır da. Bəzi uşaqlarda bu əlində ola bilər, bu qorxulu deyil. Və həmin söz ehtiyatını uşaqlar anlaşılmayan deyə bilər, qorxulu deyil. Babamızda söz ehtiyatı azdır. Az öncə dediyim kimi, əgər intellektual davranış görürlərsə, yəni davranışlar ağıllıdırsa, və uşaq istədiyindən nail olursa, istədiyini göstərirsə, istədiyinizi gətirirsə, aparırsa, əgər inkişafında problem yoxdursa, nitqində olan bu minimal problemlər
pedaqoji baxım göstərsəniz, çox tez aradan qalxa bilər. Məsələn, mən də yenə də Denver-i məsləhət görəcəm. Nə üçün? Çünki valideynlər çox vaxt gələr, gəlir ki, mənim uşağımda heç bir problem yoxdur, problem dəyin ilk günləri. Amma testdə edərkən görür ki, böyümə atılıqda da problem var. Şəxsi sosial sferada da problem. Yadınıza gəlir, şəxsi sosial sferada biz problemin olduğunu mənimləşdirdik. Ona görə mən məsləhət görərdim ki, bir həmin bölgəyə fikir verirsən, bir də əsasən bu uşaqlar hansı uşaqlar olur, biraz pedagoji baxımsızlıq olur. Məsələn, uşaqlarımızda bol oyun var, amma öyrədici fəaliyyət yoxdur. Və ya bol televizyon seyredir uşaq və ya da həyata çox çıxır, amma nəyisə öyrənmir. Bu halda da yaşana bilir. Yəni, yaşına görə əsas o digin it başlanıcılar qorxulu deyil. Sadəcə olaraq bir yoxlanış və ya bir məsləhətləşmə eləsələr pis olmaz bəncə. Məsələn, mən deyirəm ki, 2 yaşda cümlə yoxsa bu problemdir. Bəli, problemdir. Amma analar bunu adətən belə deyir ki, indi pediatrımız deyir ki, artıq o 2 yaş, 3 yaşa çevirir. Deyirəm, 2 yaş, 3 yaşa kim çevirir? Pediatr özünü. Birinci uşaqlarımız gec danışır, evet. Onda norma dəyişir. Axı, əslində norma dəyişmir. Deməli, bütün uşaqlar problemdir. Dəyişmir. Sadəcə, mən baxam, çox düzgün olardır. Problemi kökə ondadır ki, hal-hazırda, müasir dünyada uşaq inkişaf göstəriciləri bir sıra aktiv ölkələrdə çox böyükdür və bizdə ona nisbətən ən az bir yaşada deyil qalırıq. Məsələn, bəzi testlər var ki, onları bizim ölkədə tətbiq eləmirik. Bu göstəricini ki, o ölkədə 3 yaş uşaq edir, bizim ölkədə onu 4 yaş uşaqlar bacarır. Çünki niyə görə? Biz erkən təlimə çox geç başlayırıq. Və bizim problemimiz bir siz nədədir? Pediatrlar niyə belə düşünür? Çünki son vaxtda pediatrlara gedən uşaqların 90%-ində biraz pedagoji baxımsızlıq, biraz televizor kontaktı çoxalır, sosial adaptasiya problemləri var deyil, yit gecikir. Avtomatik həmin pediatr düşünür ki, bu hər kəsə var, bu standart problemdir. Amma göstəricilərə görə həmin uşaqlar hansı yenilik göstəricilərlə geri qalır, onların gələcəkdə bir təhlükəsi var, təlimdən geri qalmaq. Yəni, həyatı təhlükəsi olmadığını pediatrı diqqətinizə çatdırır. Yəni, onun sosial həyatı üçün və yaxud da ki, sağlamlığı üçün təhlükə deyil bu. Sadəcə o, həmin uşaqlar, məsələn, hansı ki, az öncə xanım sualı verirdi, 23 aylıqdır, 4-5 sözü var, o uşaqlar cümlə qurmağa başlayacaq 4 yaşında, 4-5 arası və həmin uşaqlar söz ehtiyatı, ətraf mühit, fikrini tam ifadə etmə, nağıl danışma bacarıqları 7 yaşına geri çıxacaq. Avtomatik o məktəbə gedərkən yaşlarından geri qalacaq. Bunun əziyyətini çəkə bilər və bu da bir şey qeyd edin ki, əsasən uşaqlarda olan nitq ləngiməsi onların diqqət yayınlığına da bağlı. Yadına gəlirmi? Məsələ, diagnostikada diqqət yayınlığına danışdım. Axı, biraz valideyn onun diqqətindən qaçırdı ki, pediatra desin ki, mənim uvadımda diqqət yayınlığı var. Niyə görə? Əksələt nitq ləngiməyən uşaqlar, məsələn, mən onları diagnostik eləyəm, otağa rahat bıraxıram, qaçaraq hər yeri çırpılır. Diqqət eləmirsən qabağındasan, şqaq qabağından. Minimal diqqət yardımını elə ondan görmək mümkündür. Üstünə düşməyə dəyərmi? Bəli, niyə dəyər? Əgər biz gələcəkdə uşağımızın təhsil sistemində uğurlarını əldə eləməyimizi istəyiriksə, bəli. Əgər biz səs ki, yoxdur, yəni təlim mənalıqdır, maraqlı deyil. Yəni o, kim istəsə ola bilər, nə istəyir, seçə bilər və yaxud istəsə oxumaya bilər ki, belə valideyn Azərbaycanda azdır. O zaman nitqə o qədər qarışmaq. Üstəgəl belə bir şey də var. Var genetik nitq ləngiməsi, hansı ki, atalar deyir ki, məndə də var idi, mənim qardaşımda da var idi. Bizdə 5 yaşında da həll olundu, düzdürmü? Mən sual verirəm, deyirəm, sizdə hansı dövrdə həll olundu, hansı dövrdə ki, küçü oyunu var idi, qonşular var idi, qohumlar birbirinə daha tez gəlir. Sağ baxımdan çox adaptiv mühit idi. Elə bil ki, bizim psixoloji mərkəzində olan qrup terapiyası sizin hər axşam evinizdə idi. Və sizin o nitq ləngiməsindən çıxmamağınız mümkün deyildi. Və çıxmısınız da. Amma sizin övladınız hansı şəraitdə böyüyür? Evdə, dörd divar arasında və susqun mühitdə. Və ona görə də həmin uşaqlarda bu xəstəliyə, bu problemə müasir dövr problemi deyilir. Və daha çox ziyanlı ailələrdə də bu problemi artır. Niyə görə bilirsiniz də? Biz sosial təbəqə qalxdıqca gediş-gəliş azalır, həmin insanlar qəz insanlardan uzaqlaşır, yəni o insanların evində adam az olur, əsasən ailə yaşayırlar və bəli. 100 ildə bir dəfə qonağımız olur, planlayırıq ki, uşaqlar dostlarla yığışaq,
bugün alınmır, bugün fantezi işi var, sabah alınmır, bir de görürüz ki, üç haftadan sonra nihayet biz bir yarışabiliriz bir yer. Siz de mübahise yapıyorsunuz mu bunu? Mesela keçmişteki bizim komşuların görüşünden, komşuların görüşünden belki tasarlar ediyorsunuz mu necədir? Ve indiki dövründen o dövrünü mübahise edeyim, bu mende de var idi deyə bir adla sakitçi odama olmaz. Niye göre? Gəlin bir danışam da, aslında ben təkcə uşaqları diagnostik edemem ama yeni yetimlerden diagnostik edirəm. Bugün əsas istiqamətin böyülən və yeni yetimlerdir. Ve baxıb görürəm ki, tutaq ki, babamızın var hansı bir 11-12 yaşı iken yeni yetimlerdiye de aklı olurdu. Bugünkü gün təhsil sistemində ciddi problemler var. Dərs oxuyur, qabul edilmir. Fikirli mənə çatdıra bilmir. Həmin keçmişdəki yenilikdəki nəsin nəticəsidir. Diqqətli dərs oxuyur. Günlərdə mənə bir sual gəlmişdi. İzləyicimdən ki, onun qalısı qızı 12 yaşındadır. Bütün gün dərs oxuyur, amma unudur. Bəli, biz siz niyə görə? Çünki yenilikdəki olduqda uşaqlarda mənə spirallardır. Həmin problemlər psixi inkişafı da təsir edir. Psixi inkişaf da öz göstəricilərindən sonra verir təlimə yararlılıq səviyyəsində. Yəni, həmin uşaqlar az olsa təlimdən geri qalır. Və siz əgər fikir verirsəniz, məktəbdə sizin uşağınıza təkcə yaddaşına görə qiymət verilmir və yaxud da ki, yaxşı əvvərlərdə də qiymət verilmir. Sual verilir. Yəni, uşaqlar, ağac haqqında nə düşünürsünüz? Hərkəs qurub öz fikrini deyir də ağac haqqında. Amma düşünün ki, sizin uşağınız orada cəmi iki kəlmə deyirlər. Nitqlən qiymət uşaqlar nitqini açdıqda belə fikrini tam geniş cümlələrini ifadə edə bilirlər. Asistent müsabələrdə bəzən problemlər yaranır. Niyə görə? Çünki o əlavəni ki, normal uşaq 2 yaşında qurur, bizim babamız 4 yaşında qurur. Nəzərə alsaq ki, əsas 7-3 idi. Bəli, bəli. Bir də bir şey var. Məsələn, bizə bu vəsait valideynlə uşaqlarını əsasən gətirmək istəyirlər, pediatrların məsləhəti ilə 4 yaşından sonra. Pediatrlar... Çox geç periyoddur. Niyə görə? Çünki bu periodda bizim cəmi 2 il vaxtımız qalır. Məktəbə qədər. O dövrdə də istədiyiniz qədər nəticələr əldə etmək mümkündür. Niyə görə? Çünki o işi ki, onun 1 yaş yarımında, 2 yaşında 6 aya görmək mümkündür. Artıq 4 yaşında o iş 2 ilə qədər uzanır. Niyə görə də hər bir uşaq 2-1 inkişaf mərkəzində itibarədir? O müddət ərzində o təbiəti öyrənə bilər, musiqini öyrənə bilər. Verəyimmi? Yəni, zaman etiksin də bu. Düşünün ki, bizim belə valideynlər hansı ki, uşaqlıqda nitq rəqiməsinə fikir vermir. Dərs açılan müddəti, sentyabr 15-inə yaxın, həmin bir 2-3 gün qabaq gətirirlər uşağını ki, Əlixan uşağımızın vəziyyəti budur, danışmır, müsiyyəti çox qurumur, söz qualiti bazası azdır, dərsi qavramı ne yiyək? Əzim, yəni, heç nə eləmir yaxın. Yəni, dərs başlayır. Yəni, eləsi bir şeyimiz yoxdur. Niyə görə? Çünki uşağın yüklü üstündə mətin yüklər gəlir. Və demək olar ki, inandırım sizi ki, o periodumuz çox əziyyət çəkdirik. Heç bilmirik ki, hansı tıparlıq. Hərflərin, səslərin yoxsa uşağın inkişafında olmayan problemlərin. Mən sual verirəm ki, niyə? Yəni, özü də danışarlar. Heçəkdir, mən deyəcək ki, özü bəlbəttə, yəni, özü də danışa biləcək. Amma bu, ondan çox vaxt alacaq. Və bizim 3 yaşına kimi mərkəşəndir, 3 yaşına kimi bir getməli olduğumuz yol var ormanın. O yolu biz geç başlayacaq. Başlayacaq 3 yaşından sonra. Bu isə artıq uzunmaq deməkdir. Yəni, ilk 2-3 ildə daha yaxşı öyrənir uşaqlar. Təbii ki. Sürətlə qavrayır, nəyin ki, 3 ildən sonra. Belə deyilir, uşaqlar niyə görə bəziləri söz ehtiyatına, ananın ağzından, mütəxəssisin ağzından tezilir? Niyə bəziləri geçilir? Bu sual mənə göndərsiniz daha. Ona görə diqqətli olmalıdır. Biz nəyə qayıt edirik? Məsələn, biz orqanla çox nəşdik, diqqət işləyirik. Niyə biz olmasan, bizə sual verirlər ki, niyə məhz olsun, lobios toplar? Çünki lobios toplamadan diqqətli toplam olmalıdır. Diqqətli toplamayacaqsa, o sən ağzına baxın təkrar, bağlayacaq. Onu bağlayır, yəni. Mənim kızım 2 yaş 4 aylıdır, amma heç bir cümlə qurmur, sadəcə sözlərdir. O da ki, mən deyirəm, təkrarlayır. Hangi sözlərini yazıb, 10-15 sözdür. Bildim, yəni... Ancaq göstərməliyətindir, elə bir utanır danışmaq. Necə dəfə hiss etmişəm onu, danışdırıram, hər bir rəqəmləri sayırı. Başqa deyə bilmir, hamısını bilir. Bəli, babamızda daha çox, yenə dediyim ki, nitq rəqəməsində alamətlərdir. Təkrarlama dövründədir babamız. Demək olar ki, yaxşı olunan deyil nitq səviyyəsi. Adətən yazdığına görə sosial adaptasiya problemi ilə bağlıdır. Yəni, həm uşaqlarda utancaqlıq çəkiliyəni yolu üçün o
xüsusiyyətlə işə sala bilmir. Mən tövsiyə edərdim ki, daha çox utancaqlı və çəkingənliyini həll eləsinlər. Çox güman ki, onlarda nit gələcək. Və nit gəlməsələn, belə uşaqları biz bəzi psixoloji seansları veririk. Oyun terapiyasına olay bir balaca açan kimi özü danışır. Yəni, nə nit terapiyasına ehtiyac olur, nə inşaat terapiyasına ehtiyac olur. Belə bir sual edir ki, uşağı necə anlayar ki, baxçıya hazırdır? Çox rahat. Sizin birinci uşağınları sevib-sevmədiyini övladınızla maraqlanırsınız. İkinci uşaq qrupları var, hansı ki, uşaqla birlikdə olur, ağlar kənardadır. O qruplara aparın, baxın görür, o qruplarda qalır, qalmır. Üçüncüsü, istənilən baxçıya yaxınlaşıb, onlar cəzə verirlər ilk gün uşaqlar daxil olsun uşaq qrupuna. Bir baxsın, bir baxın görün, ən az bir yarım saatlıq da olsun, o uşaq sizsiz qala bilir, yoxsa sadəcə olaraq səhvlər, sınaqlar üsulu əsasında. Çünki heç bir uşaq demək olmaz ki, əsim, sən necəsən, baxçaya getmək istəyirsə, yoxsa yox. Onlar sadəcə olaraq suala belə hə cavab verirlər. Çünki tam başa düşə bilmir və məkanlı qərar vermək lazımdır. Qızın 2 yaş uşaqlıqda 3 dildə rəqəmlərsə, göstər hansı rəqəmdir, rəngləri göstər, adlarını deyir, oval, ulduz, ayron, ürək kimi formaları deyir və göstərir. Heyvanları, meyvələri, adları da deyir, göstərir. Lakin uşaq nə cümlə, nə də söz birləşməsi deyir. 3 yaş kəlbıqdır, nəmi? 2 yaş 3 ay. 2 yaş 3 ay. 2 yaş 3 ayına görə bildikləri çox yaxşıdır. Sadəcə olaraq nitqimiz qalıb da haradasa 2 yaşın altında. Mən düşünürəm ki, ana biraz özü çalışsın, ən azından söz birləşmələri işləmək şəklində. Məsələn, su istəyərkən su ver gəlməsini desin, daha sonra verin. Və yaxud da yemək ver kəlməsini desin, sonra verin. Əgər bunlar işə düşməsə, o zaman logopedik məsləhətə ehtiyacı olacaq. Qızım 6 ayında gecəli 2 söz deməyə başlamışdı, 1 yaşına kimi bu davam etdi, 1 yaşına sonra bir ay içində demədi, ancaq heyvan sesləri, hətta o ehtimal ki, yazdı. Ancaq heyvan sesləri çıxardırdı, çox qorxmuşdum, çünki şəhəmin ki, sıfırlanmışdı, 2 yaş 8 aylıqda o üçün artıq danışır. Yəni, belə bir ciddi bir problem deyil. Uşaqlar mənim məqamda 1 yaş yarım, 1 yaşla 1 yaş yarım arasında nitqləri itə bilər, az da olsa. Və daha sonra əgər qayıdırsa, qorxu bir alamət deyil. Oğlum 1 yaş 5 aylıqdır, təktik sözləri deyir, amma hələ cümlə qurmur. Narlatan ki, genç danışar. 1 yaş 5 aylıq üçün. Normal. Hətta təlaş edə bəyənməz, amma sadəcə olur, məşğul olsalar, pis olmaz. Oyunlar? Bəli. Yəni, 3 yaşına qədər terapiyanın ən gözəldiyi olmuyordur. Yəni, ondan gözəldi tanımlar. Oğlum 2 yaşında şöbu şəkildə heç bir söz demir. Ata, ana, mama, baba heç nə demir. İstəyirlərini anlamala bildirir. 3 gündür baxçaya qoymuşuq, bəlkə də bir xeyri olar, xeyri olar. Amma bizə danışmaqdan əvvəl oğlunun nəyisə başa düşməkdir. Gözlərinə baxıb ən sadə bir şey başlayaraq, o başa düşmür. Məsələn, bunu aparıb qoy, onu gətirmələ və s. bunları etmir. Elə uşaqlarda mən baxacağım əleyhinəyə, niyə görə? Çünki həmin uşaqlar gedər ki, eləmirlər. Orada uşaqların da problem olur, müəllimlərin də problem olur. Mən doğrudan konkret anlaşılma tövsiyə edərəm ki, müraciət edəsinlər ki, o neydir? Psixi və nitqi inkişaf məqiqəsidir. Əgər psixi sferada da inkişafda problem varsa, sadəcə baxca bu problemi çözə bilməyəcək. Bir də bu üç fərqli dildə danışılırsa uşaqlar bu nitqin ləngiməsinə səbəb ola bilərmi? Xeyr, dil dediyim niyə görə? Əslində, üç dillilik məsləhət görülmür ailələrdə. Nəyə görə? Çünki üç dil uşağın 2-3 yaşına qədər inkişafında uşağa çox ciddi maneələr yaradır. Amma bu demək deyil ki, hər üç dildə danışan ailə icadı qarılırlar. Əgər uşağın inkişafı tam normaldırsa, üç dilin üçü də heç bir maneə yaratmır. Amma uşağın inkişafında minimal problemlər varsa, həmin uşaqlarda nitqləngiməsi verir, daha sonra beyin asetik alaqalarını da gerilik verir. Ona görə də birinci uşağın inkişafına görə davranmaq lazımdır. Bəli, uşaqların inkişafında haqqında qeyd edelim ki, uşaqlar demək olar ki, haradasa 5-6 aylarından etibarən müxtəlif heyecə başlanğıçlarını artıq işə salırlar, məsələn, ba, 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 qa, qa, qa. Amma səs başlanğıçları uşaqlarda 3 ayından, 4 ayından etibarən başlayırlar. Bu inkişafı yaxşı gedən uşaqlarda bu cürdür. Artıq 8-9 aylarından etibarən tam normal uşaqlarda haradasa 5-ə qədər sözlər ola bilər. Bir, ana və yaxud da bəzi uşaqlar, əni, bəzi uşaqlar anasının adını deyir. Bu da normaldır. 1 yaşında göstərici 10 sözdür. Ana, ata, baba, əni, dayı kimi sözlərdir. Artıq yaş yarına gəldikdə isə həmin uşaqların söz ehtiyatı 20-30 ola bilər.
2 yaşına gəldikdə isə bəli uşaqlar da əyilir, alır. Bəli uşaqlar çox intellektual olduğu üçün yüzədələr qalxa bilir söz ehtiyatı. Artıq 3 yaşına qədər isə söz ehtiyatımız 200-ə qədər, 150-200 arasında dəyişə bilir. Və demək olar ki, 2 yaşında olan uşaqlar cümləni artıq 4 sözünü rahat qurursa, 3 yaşında olan uşaqlar 5 sözünün, 6 sözünün də rahat qurur. Cümlə qurma mərhələsi başlayır uşaqlarda artıq 1 yaş yarımından. Amma 1 yaş yarımına qədər uşaqlar söz birləşmələri. Sonra bir, ana, gəl, getdik, ver mənə. Bax, bunları işlətməlidir. Amma yaş yarımından, 2 yaş yarımında qısa qısa cümlələr. Ana, topu ver, ana, getdik və yaxud da ki, ana, su mənə ver. 3 sözlü cümlə rahat deyə bilər, amma 4 sözlü cümləsi 2 yaş altında rahat deyə bilər. Artıq 3 yaşında uşağın inkişafı o halbası demək olar ki, yarım tamamlanır. Necə 3 yaşlı uşağına rahat oturup söhbət edə bilərsən, fikrini sənə rahat çatdıra bilər. Dediyi bəzi sözlər real ola da bilər, olmaya da bilər, qorxu deyil. Ən azından fikrini, məsələn, dünən evdə nə olmuşdu, bugün bahçada nə olmuşdu deyil, tam fikri mənə çatdıra bilir. 3 yaşındır. Çox sağ olun. Məncə bu videoda anaların suallarımız ən azı bizə bu dəfəlik verilən sualları cavabladıq. Çalışacaq ki, bu cür kimi sualların cavabı olan videolarımız çox olsun. Gələn dəfə görüşərik. Ayda xanıma təşəkkür edirəm ki, vaxtınızı ayırdınız. Çox sağ olun. Hocamız da sizə və analara faydalı olabildiysə, nə gözəl bizə. Bizə də. Çox sağ olun. Sağ olun. Sağ olun.